Reala baxırsınız, bugün artıq ikinci gündür ki, Bakıda Beynəlxalq Kənd Təsərrüfatı və Qida Sənayesi sərgisi keçirilir. Sərgiyə çox yüksək səviyyədə hazırlaşılıb. Çox gözəl burada stendlər var və şirkətlər özü də aktivliyi nümayiş etdirir. Həmçinin bura gələnlər də qeyd edim ki, ilk olaraq bu il sərgidə həm də satış həyata keçirilir. Fermerlər bura gələrək istədikləri məhsulla maraqlanırlar və yerində bazarlıq eləyərək istədikləri məhsulu ala bilirlər. Fondan da gördüyünüz kimi artıq kənd təsərrüfatı sahəsi də olduqca dünyada olduğu kimi bizdə də inkişaf edib və burada müxtəlif texnikalar nümayiş etdirilir. Arxada dronları görürsünüz və ümumi sərgi ilə bağlı artıq bildiyimiz kimi ikinci gündür ki sərgi start götürülüb. Bugün ikinci günüdür. Vüqar müəllim, xoş gördük. Müsahibim kənd təsərrüfatı nazirliyinin mətbuat katibi Vüqar müəllimdir. Vüqar müəllim, bu ikinci gündə nələr baş verir? Ümumiyyətlə yeniliklər bu il və əlavə olaraq sizi təbrik edirəm ki pandemiyadan sonra ilk belə bir tədbirdir. Çox sağ olun, təşəkkür edirəm. Gördüyünüz kimi sərgiyə maraq kifayət qədər böyükdür. Dünənləri sərginin açılış mərasimi idi və bu gün artıq ən işlək gün sayılır və bu baxımdan görürsünüz ki, insanlar axın edirlər fermerlər. Çünki kənd təsərrüfatına ölkədə zaten son illər ərzində maraq çox artıbdır və ötən 2019-cu ildəki sərgidən fərqli olaraq bu sərgidə bir fərqləndirici xüsusiyyət vardı. Siz də qeyd elədiniz, burada satışlar həyata keçirilir. Biz bugün sərgi başlamazdan əvvəl pavilyonları gəzdik və əksər şirkətlər tərəfindən texnika satışınla bağlı yerindəcə fermerlərlə müqavilələr bağlanır. Fermerlər üçün bir çox uyğun bir situasiyadır. Çünki axtardıqları hər cür texnikanı, agrodronlardan tutmuş, kombaynlardan tutmuş, traktorlardan tutmuş, kötanlara qədər hamısını gəlib burada bir yerdə görə bilirlər, seçim eləyə bilirlər və şirkətlərlə yerindəcə bir anlaşmaya vara bilirlər və bu baxımdan artıq Agroservis Açıq Səhmdar Cəmiyyəti ki, Kənd Təsərrüfat Nazirinin tabelində fəaliyyət göstərir. Biz onların innovativ layihələr pavilyonundayıq. Burada artıq Belarus istehsalı 69-90 traktorunun ilk satışı həyata keçirildi. Bu sərgi çərçivəsində təbii ki ilk satışdır. Və digər şirkətlər var ki, hətta dünən gün ərzində 4-6 arası satış həyata keçiriblər. Maraq həddən artıq böyükdür. 27 ölkədən 250-yə yaxın şirkət iştirak edir və pandemiya dövründə hər il Beynəlxalq Kənd Təsərrüfatı sərgisində çox böyük maraq var idi ölkədə. Amma 2019-cu ildən sonra ki, bu pandemiya başladıqdan sonra təəssüflər olsun ki, arada obyektiv səbəblərdən bir il fasilə oldu və pandemiya dövründə ilk sərgi də məhz kənd təsərrüfatı sahəsinə həsr olunubdur. Bu da ölkədə kənd təsərrüfatına nə qədər böyük marağın olduğunu, dövlət siyasətində kənd təsərrüfatının yerinin nə qədər böyük olduğunu göstərir. Biz sabahları bilirsiniz ki, sərginin bağlanış mərasimi olacaq və bu müddət ərzində apardığımız müşahidələr göstərir ki, bu tip sərgilər, bu tip tədbirlər kənd təsərrüfatında yaşanan bir çox çətinliklərə, ki, bu obyektiv səbəblərdə olan çətinliklər var, xüsusilə də quraqlıqla bağlı olan problemlər var ki, onun həllində müsbət təsir göstərir. Çünki il boyu fermerlərlə mütəmadi olaraq bizim görüşlərimiz olur, söhbətlərimiz olur və bir çox yaranan çətinliklərin aradan qaldırılması yollarla bağlı biz onlara məlumat veririk, təlimlər keçiririk və bir də həmin fermerlər ki, Kənd Təsərrüfat Nazirliyi xəttindən rayonlardan gətirilirlər. Yəni yerlərdəki Dövlət Aqrar İnkişaf Mərkəzləri tərəfindən təşkil olunur, dəvətnamə əsasında gəlirlər. Bir qədər əvvəl, efirdən əvvəl mən Saatlı rayonundan olan fermerlərdən görüşdüm və bir çox suallar ki, ünvanlayırdılar, o sualları cavabını onlar burada gördülər. Xüsusilə bizim agrodronlarla bağlı. Bilirsiniz ki, innovativ layihələrə maraq çox böyükdür. Xüsusilə dronlarla dərmanlama, gübrələmə, sulama, monitoring aparma ilə bağlı çox böyük maraq vardı. Və artıq onu yerindəcə görürlər, artıq qiymətlərlə maraqlanırlar, necə əldə etmək olar, dövlət güzəşti nədən ibarətdir. Bilirsiniz ki, texnika satışı Azərbaycanda 40% dövlət güzəştindən subsidiyalaşdırılır və bütün mexanizmi öyrənirlər və əminəm ki, bizdən çox fermerlərimiz üçün çox böyük imkanlar yaradır və fermerlərimiz üçün çox uğurlu bir layihə olacaq bu sərgi. Təbii ki, könül istər ki, pandemiya tez qutarsın və müxtəlif sahələrə dair bu sərgilərin sayı çoxalsın. Əvvəllər bilirsiniz, rabitə sahəsində, hərbi müdafiə sənayesi sahəsində, ekologiya sahəsində və digər sahələrdə çox sahəli sərgilər keçirilirdi və indi ilk sərgi budur. İnşallah ardı da gələr və Azərbaycan özünün o iqtisadi inkişafında bu sərgilərin rolu daha da artmış olar.
Çox təşəkkür edirəm sizə, uğurlar arzulayırıq. Qeyd edim ki, artıq sərginin ikinci günüdür. İkinci günü də təbii ki, çox qaynar bir şəkildə keçir. Və yenə də qeyd edirəm fermerlərə ki, bu il sərginin özəlliyi ondan ibarətdir ki, burada həm də satış həyata keçirilir. Siz gəlib həm nümayiş etdirilən texnikalar və digər sizə lazım olan vasitələri burada yerində görüb, həmçinin də çox sərfəli şərtlərlə əldə edə bilərsiniz. Hələlik bizdən bu qədər. Sərgi haqqında geniş materialımızı təbii ki, realdan izləyəcəksiniz. Xəbər olan tələbatınızı da təbii ki, realda ödəyin.